instalaram samo se robuçtan. Biraz mı çam var? Kola mentosuna sen yazık. Yani şu mentosu yiyecek. Yani şu kola mentosuna yazık. Yani ağzından fışkırıyor kola. Ya bu ilk defa bizi izliyor. Like atma. Bəli. Xaç da bilen burada like atın. Bizi izliyor. Mən, ha, mən de. Mən de. Bilmirəm, bəs də eləmirəm, bilmirəm. Elə, elə. Şey, işin atar mı? Yaxşı. Tərpəzmə də. Bu nə də? Sən də tərpəzmə. Çəkin inşallah, sizə sıçrayacaq, çəkin mi sıçrayacaq? Kameram pisleşmiş. Atar abi. O da evden seçilir. Ben bakmıyorum. O da evden seçilir. Otur bizi. Eyle dostlar. Tepkisi gidebilir. Fuy! Ayağım öyle kalıyor. Garibe değil. Bunu ciddiyemem sana baba. Olar kız aynen. Bir oğlum. Gel yakın atışım. Gel. Emre çeşe. Bak birinci de her gün anlıyor. Ben... Emre'yi. Like atma. Ve indi sen ben sınırdım. Sen de ben sınırdım. Sen de ne olacak? Gel buraya. Gel. Ağzına söyleme. Aa, ele ele ele. Aa, bu ne de? Gusteye. Sötüncə. Və indi alt, alt. Dəncə. Sötün qəlbədir. Çox şeydir, yəni koladır. Ay, yox, belə hə, doğrudan çox koladır. Görəşənirəm. Dedi yaxına. Belə oldu, yəni ki, pisində, üzüm pisində də. Kola mentosu. Bir dəqiq. Şey, kola mentosuna qədər belə oldu, yəni ki, sütun başım bütün kola oldu, yapışık oldu, gelip çıkmazdım evde. Bu gün də bunu sonuna qədər kanalıma abunə olmaq, şəhər olmaq. Bu videoya bir 4000 like, 4000 like gəlsin zəhmət olmasa, sağ olun, yəni. Bu gün də bunu sonuna qədər kanalıma abunə olmaq, şəhər olmaq və beğenmək. Sağ olun, salamat kalın, necə başlaşmadınız?